Xeyr, biz durduk. Dünən yeni vlog paylaşdım, bugün yeni vlogu açdım. Yeməyimizi yedik, bir dəfə çəkə bilmədim. Çünki gec durmuşduq, lavin acıdı, tez-tez hazırladım. Mən kofe içirəm, mən birazdan yiyəcəm, yoldaş bey yatıb, buranda bir yerdə yiyərik. Hava bugün tutqundu, heç sevmirəm belə havaları, günəşli havalar mənə enerji verir. Ama az kalıp yay gelir, yaz gelir, en sevdiği fəsil. Dönerleri geldi, onlar nezara alacağım. Ben de kofemi rahat içim diye, lavin oradadır. Çizgi film açmışam. Biraz oynadık, biraz kitap okuduk, tekrarlar ettik. Kofemi içtikten sonra yeniden devam edecek. Sen üzerini yaş elədir, suyla. Değişe üzerini. Çıkardan pijamalarını. Yay! Take off your pyjama. Yeah. I love you, Lavin. Oh no, Lavin. Oh no. Kuklasını koyup üstümü de örtüp bir Lavin, put your baby to sleep. Yeah, put your baby to sleep. Eve dünən gəlmişik deyə Lavin otaqda yatdığı üçün bütün paltarlar yığmışam üst-üstə ora. Bəzən aparıb otaqda yerləşdirəcəm. Gəl, tək edir papağını dur qızaq, gəl. Lavin. Mən də biraz dincəlim, sonra planlaşdırırıq ki, gedək market alışverişinə. Belə, indi biz yataq, duraq, ondan sonra gedək. Mən gəldim, bayaq dedim yatım, dincəlim, amma mən yatmadım. Lavin yatdı, ortalığı toparladım, çünki marketə gedəcək, əllərimi kremləmişdim. Müzimi bu arada mən əlimə, Lavinə görə demək olar, çox vaxt suda olduğu üçün əllərim tez quruyur. Ən quru dərilər üçün Garnier'in kremi istifadə edirəm. Əlimə çəkmişkən dedim göstərim. Yoldaş bəy burada da o məni güldürür. Otağı toparladım. Lavin hələ yatıb. Deyəsən üstünü çox örtmüşəm. Otaq çox soyuq idi. Çünki biz yatanda işte otağı sevmir deyə yataq otağının radiatorlarını söndürürük. Daha da ekstra soyuq idi bugün hava soyuq olduğu üçün. Üstünü örtmüşəm. İstidən desən çox yatıb. Gözləyirik ki, o dursun, sonra gidəyim marketə. Bir də dodaq nəmləndiricisi də bundan istifadə edirəm. Vazelin lip terapi, yəni dodaq terapiyası çox qurumuş dodaqlar üçün də yəni faydalıdır. Klassik dedi, standart dedi. Standart və aloeli. Klassik hepsini yoldaş belə bilir. Klassik variantı və aloelisi də var. Biz hazır çıxırıq, hava dəhşət soyuqdur, vadalaska üstündən də qalın kimi geyinmişəm, dəhşət. Yoldaş bey lahıcılıdır, Bakıda anından olub, amma yəni əsli lahıcdandır. Lahıca 1 metrə yaxın qar yağıb və bizim xətlərdə demişdim də keçən vlogda da nəsə problem var, yanğın olur, partlayış olur. Düzəltməyə çalışırlar, biz evdən çıxanda işıqlar söndü və yoldaş bəyin də işi internetlə olduğu üçün bəlkə getdik padroqam ilə, onlar da bizə yaxın qalırlar. Görək necə olacaq, ilk öncə gətirəcək bazarlığı evə qoyacaq, ondan sonra işıq yanmasa getməliyik ora. Thank you.
Çıksa. Ren. Biz bu dəqiqə girdik evə. Alavin yuxudan ötürü ölür saat 9-du. Əslində 9-da yuxuya getməli idi. Daha doğrusu 8-də yuxuya getməli idi. Bir saat gecikib çünki dəhşət adamla dolu idi Bravo. Lavini yatızdırım, sonra gəlim market alışverişi. Nə sizin üçün çəkim. Mən gəldim. İndi isə alışverişimizi göstərəcəm. Deməli, birinci istədim sıralayım. Sonra ərindim sıralamağa. Paketlərə necə yığmışıqsa, bir-bir əlimə nə gəldi çıxarıb onu göstərəcəm. Yəni tərəvəz də gələ bilər. Nə bilim, salfetka da gələ bilər. Birinci onu deyim ki, orada ütlənəcək paltarlarımız var. Onları qoymuşam ora. Gözümün qabağında olsun ki, ütləyim. Ona görə oradadır. Uzaqda saxlamamışam. Deməli, alışveriş videosu istədiyiniz üçün market alışverişi biraz uzun-uzun danışacağım. Məsələn, yumurta. Yumurta nəyindən danışa bilərəm? Bəlkə bilmirsiniz. Biz özümüz seçirik yumurtanı. Bəlkə elə bilirsiniz ki, sadəcə orada qutuda nə var, onu götürməsiniz. Yox. Siz özünüz seçib istədiyinizi yəni dəyişə bilərsiniz və tuya qoyub, streçləyib götürə bilərsiniz. Bravo-dan gedirsiniz. Şinyot olaraq bunu yoldaş bəyir. Super Quantic. 3-4 dənə var bundan. Mən alanda məsələn 4-lü paket olur, 6-lı olur. Elə almıram, kiçik-kiçik alıram. Çünki 4-lü alanda ikisini yeyirsə, ikisi qalır, yumuşalır. Ona görə çalışıram kiçik paketlərə üstünlük verim. Bildiyimiz sarı dəsmal, 9-6 ödəm, silinka, temizlik bezi, cleaning cloth. Belə limon aldıq, kərəzlər aldıq, fındıq, fıstıq, badam. 2-lü paketdə simçikalar alıb, bunu yoldaş bəy götürürdüm. Sonra özümə əlcəyi aldım hamam təmizliyi üçün. Nestle fındıqlı, Lavin üçün Crax, eti də var deyəsən, səhv etməyəm ki, adı etidir. Onu sevmirəm, onun dadı, xəmir dadı verir, amma Crax daha çıtır-çıtır olur. Bundan 2-3 dənə alıram, yolda ən çox istifadə edirəm. Yolda, məsələn, huzursuz olanda başını kişmiş, bu ərik, quru meyvələr yəni. Belə şeylərlə başını qarışdıra bilirəm. Səməni şampı gördüm, bunları götürdüm. Supriyaniklərdən danışım. Açmışdıq, Lavin bunu sevir. Düzü çox şəkərlidir. Bir dənə verirəm yeməyə. Çox dadlıdır, bunu çox sevir. Çayla ləzzət eləyir. Eti Hoş 5 şokoladlı. Belə kazinaklar alırıq. Küncütlü konfet. Jiliborumlu. Mən xoşlayıram bunları. Çayneş, mən iris. Kofeli konfet. Fındıqlı şokolad konfet. Başqa da var, o yəqin paketlərin içində birazdan çıxacaq. Mən nanə çox istifadə edirəm. Düzdə evdə nanə var, amma görürsünüz, türk dolması falan bişirirəm. Onların içində nanə bol gedir. Lavin üçün brokoli, sigara böyəyi üçün 3 günç yufqa, şabalıq, alça, ərik, bunlar aşqara üçün. Boz, fıstıq, kökü boynuzu, bilmiyorum bunu bilirsiniz yoxsa çox beğendim. Belə bir şeydir. Bravo, dəhşət sıxlıq idi. Bayramla əlaqəli idi yəqin ki. Amma qiymətlər çox şirinməmişdi. Qiymətlər münasib idi. Çərəzlərin qiyməti mənə münasib gəldi. Lavin üçün gül kələm, qırmızı alma, apelsin. Evdə biber bu qədər var idi. Yenə də aldım. Çünki bilirsiniz, dişdə olması bir şeydir. Biz çox sevirik onu soyuqda tüketməyi. Mandarin aldım. Gülü aldım. Topita konfet. Bunu çox sevirəm. Gün ərzində atıram ağzına tez-tez. Banan aldıq. Kabaçok az-az alıram. Çünki yumuşalır, büzüşür. Məsələn, görürsünüz, brokoli də var, gül kələm də var. Onları tükədənə qədər bu büzüşür. Ona görə çalışıram, az-az alım. Kök çox istifadə edirəm. Kök, soğan, kartof, biber. Bu 3-4-lü tərəvəzi demək olar evdən əksik etmirəm. Çox istifadə edirəm. Soğan. Demişdim, qarışıq olacaq. Çünki paketlərə necə yığılıbsa o formada göstərirəm. Yenə kutu, gelşinyat, halley, ikram, peçin, eticin, şiyələyli, belə kutoflar, arada atışılmalar, yenə belə vafli
konfet. Mən həmişə Ankara'nın spagettisini buruq makaronunu alırdım. Amma təzəyəcə Mutlu'ya yönəlmişəm. Mutlu'nun spagettisini tapmadım, ona görə Ankara'nı aldım. Amma Mutlu'nun buruq makaronunu çox sevdim. Çox qəşəng olur, böyük-böyük olur. Tutarmışdı, 2 dənə var idi, 3 dənə belə ayrılır, bitti. Sonra belə... Aa, bilməmişəm, bitter almışam, sütlü alacaqdım. Şokolad sozudum, bitter. Oso cappuccino, Gerkules bu bizə. Bu da lavina, bu cetski üstündə yazılır. Bu lavin üçündür, bu bizim üçündür. Lavina bal istəyirdim, amma əmimgildə rayonda keçən dəfə paylaşmışdım. O şanlıdır, lavinin kaşasına qata bilmirəm. Bal onun içindən çıxmır. Bal axtarırdım. Bravo'da bilirsiniz, yəqin bal əsəsi var. Orada bal satırlar. Şanlıdan cürbəcür ballar var. Biri vardı cökə balı, biri vardı may balı, biri vardı çiçək balı. Deməli, cökə balı biraz acımtıraq olur. Çiçək balı çox şirin olur, may balı isə biraz az şirin olur. Ona görə mən də dadlarına baxaraq may balını seçdim. Xalazenikdən başqa hər yerdə saxlayırlar. Keçək mənim vazgeçilməz mərcan. Başqa marka istifadə etmirəm. Mərcan çox köşəkdir, iyi gəlmir. Sonra dedim ki, qiymətlər münasibidir, düzdür. Normalda düyünü bu qiymətdən baha alırdıq. Amma düyü çox ucuzdur, tamaşa düyüsü. Amma paketdə, yəni meşokda deyildi. Bu formada aldım. Bizdə düyü çox istifadə olunur. İyi də çox qəşəngdir. Deməli, mən hər zaman, yəni bəzi markalar var ki, onlardan qırağa çıxa bilmirəm. Azərsüdün qatıq alıram. Bizdə qatıq çox istifadə olunur. Həm lavin sevir, həm mən çox sevirəm. Evdə çox yeyilir. Pınarın acılı ketçapını. Səhər çörəyə çəkməyə peyniri. Ağartın meçə lavin çox sevir. Labini aldım. Hər dəfə deyirəm, yenə də deyim, bilirsiniz biz lavin kəpəkli çörək yiyir. Amma biz normal yiyirdik. Lavin kəpəkli yedikdən sonra biz də kəpəkliyə keçdik. Mərci aldım. Bunun qədər ehtiyac yox idi. Manlıdır. Amma endirmə düşmüşdü. Aldım. Bizim aşçının köftəlik bulqurunu bunda çox istifadə edirəm. Həm çiğ köftəyə, həm mərcimək köftəsinə. Selpakın saltikasını alırıq. Və son olaraq da pomidor, badımcan aldıq. Dolma pişirəcəm. Bu qədər alışverişimiz. Bunları yerləşdirəcəm. Qarşı formada dal aldıq da burada. Yerləşdirirəm və yerləşdirəni bizim sizə də göstərim. Bunu hələ bişirməyəcəyim üçün bunu da yelkələmi də xarab olmasın deyə bu formada streçləyirəm. Bugünlük də bu qədər idi. Dediniz market alışverişi getmişkən çəkdim sizin üçün. Başqa video önərləriniz varsa rəylərdə yazın. Hamısını nəzərə alacağam, hamısını çəkməyə çalışacağam. Yazdığınız hər bir rəyə cavab verməyə çalışıram. Və yazdığınız hər bir xoş söz məni motiv edir daha da yeni vloglar çəkməyə. Bura kimi izlədinizsə çox sağ olun. Videonu bəyəndinizsə bəyənməyi, kanalıma abunə olmağı unutmayın. Əfrəm siz. Beləlik.